Salam, hər vaxtınız xeyir olsun. Bugün mən o qısa vəzlərin seriyasından kənar bir fikirlə bölüşmək istəyirəm sizlə və çox qısa, ancaq doğrudan məncə çox xeyirli olar bizim üçün bu haqda düşünmək. Bibliya dəfələrlə bizə müraciət eləyib deyir, düşünün bu şeyləri. Misal üçün, Kolossalara məktub deyir, səmavi şeyləri düşünün. Filiplərə məktub ümumiyyətlə bir siyağı tutur və nə təmizdir, nə pakdır, nə safdır, nə müqəddəsdir, nə yaxşıdır, bu şeyləri düşünün. Yəni, orada bir siyağı var hətta, düşünün. Eləcə də əhd-i cədid dəfələrlə o siyağını gətirir, nə haqda düşünmək lazım deyil. Və biz bilirik ki, məsələ əməllərə çatanda burada hər şey aydındır. Yəni, biz günahı eləmək istəmirik. Ancaq düşüncə səviyyəsinə bəzən bizim özümüz üçün də çətindir düşmək o mənada ki, bəzən insan istəyir düşünsün, öz keçmişindəkini analiz eləsin, bəzən insana sadəcə doğrudan o darıxır deyə xoşdur düşünmək nə isə. Nə ki, əslində bilir ki, biblik deyil. Ancaq hansısa vaxt bu onun üçün şirin idi, yaxşı idi, gözəl idi o vaxtın içində olmaq və insan onları düşünür. Nəyə görə Bibliya deyir ki, biz düşünməyək bəzi şeyləri? Və nəyə görə Bibliya bizə göstərir hansı fikirlərlə biz məşğul olmalıyıq? Bilirsiniz, bu yaxınlarda elə alimlər, onlar araşdırıb tapıblar ki, beyin səviyyəsində, neyronlar səviyyəsində yollar yaranır. O vaxt ki, insan nə isə düşünür, o vaxt ki, insan nə isə daimi düşünür, o yollar yaranır və təmizlənir. Və beyin üçün bu şeyləri düşünmək, bu şeyləri yadda saxlamaq və lazım olanda yada salmaq asan olur. Amma o vaxt ki, mən nə isə çoxdan düşünmürəm, çoxdan qarşılaşmıram, rastlaşmıram, o şeyləri yada salmaq daha çətin olur mənim üçün. Müqəddəs kəlam bizim üçün yenidir. Biz oxuyuruq onu və biz istəyirik düşünək bu haqda. Ki, beynimizin səviyyəsində belə o neyronlar yol çəksin özünə və bizim beynimizə asan da olsun bunu düşünmək, bunu yada salmaq. Hə, bax, bunun üçün. Və eləcə də biz bilirik ki, əgər biz düşünməsək, gəlin deyək, keçmiş günahlar, əgər mən hər dəfə keçmiş günahlarımı yada salıramsa, hər dəfə onları, misal üçün, etiraf edirəm və yaxud elə düşüncə səviyyəsində düşünürəmsə, mən qoymuram ki, o yol bağlansın. Mən qoymuram ki, neyronlar səviyyəsində o yol örtülsün. Ancaq o yol elə bir yeni kimi qalıb və bu mənim yenidən və yenidən əqlimə gəlir. Amma mən özüm seçirəm ki, bəzi fikirləri bloka qoyum, bəzi fikirləri isə götürüm və fikirləşim. Lazımdırsa, doğrudan zorla özümü fikirləşdirirəm bu fikirləri. Bəlkə bu bugünkü tibb üçün, yəni neyrocərrahiyyə üçün və yəni bu elm üçün bunlar təzə bir şeydir. Ancaq Rəbb bizim əqillərimizi, yəni beyin quruluşumuzu yaxşı bilir və bizim qayğımıza qalmaq istəyir. Və bilirsiniz, o vaxt ki, biz lütf fikirlərini fikirləşirik, bu yol qurulandan sonra bizə daha asandır ora qayıtmaq, bizə daha asandır o dalğada qalmaq. Yəni, başqa sözlərlə, ruhani olduqca ruhani olmaq daha asan olur. Ancaq o vaxt ki, mən qayıdıram keçmişə,
O vaxt ki mən köynə günahlarımı yada salıram və o köynə yolları təzəliyirəm. Mən öz-özümə problem yaratmış oluram. Gəlin bugün seçək nəyi düşünürük və yeni lütf fikirlərini düşünək.